adını kilometredir. Burası Buranın tüm oteli Sarkıda Okyanı, Şimal Buzlu Okyanı ve Atlantik Okyanı ile ahatı olunur. Burada burada onun en hündür zirvesi Kordiler Dağları'nın Alyaska'nın noktasında yerleşen Makin Dağı'dır. En derin seviyesinden alacak arazisi ise Ölüm Dağı'dır. Burası Bugünkü tədbirimizdə məktəbimizdə coğrafiya ulduzunu seçmək və şagirdlərimizin coğrafiya fəndi üzrə il boyu nailiyyətlərini qiymətləndirməkdir məqsədimiz. Yarışımız 2 hissədən ibarətdir. Hər bir hissə ayrı-ayrılıqda qiymətləndirilib, ümumi nəticə üzrə qaliblər seçiləcəkdir. Birinci hissə coğrafi biliklər şifahi formada yoxlanılması, ikinci hissə isə coğrafi biliklərin yazılı formada açıq suallarla yoxlanmasıdır. İndi isə coğrafiya ulduzunun ilk mərhələsi olan şifahi sorğu suala start verildi. Yarışda iştirak edən komandalara uğurlar. İlk öncə 6 sinifler buyursunlar şifahi sorğu suala. Biz 2 sual çözəcək. Birinci turanədən başlayırıq. Bilib bilməmək haqqımızda qeyd edeyim. Yəni düzgün cavab versən bir xal yazılacaq, düzgün verməsən xal yazılmayacaq. Heç kim də yerdən müdaxilə eləməsin, xahiş olunur. Birinci sual, Atlantik Okeanı xəritəsini kim tərtib edirdi ilk dəfə? Yanlışca. Avropada düzələn və bizə çatan ilk globus, yer alması adlandırılan globusu kim keşf edirdi? Yerdən cavab olmadı. Sən təyin olunur. Yarım kürələr dəniz səviyyəsində. Ekvator, ben girmeyeceğim. En soyuq planet hansıdır? Venera. Uran. 22 dekabrda Güneş harda zenitdə olur? Şimal yarım küləsində. Konkret yer demək lazım. 23.5 cənabəni. Sonra ikinci sual. Granit, sinit, qabrı mənşəyinə görə çıxırılan hansı növünə aid edilir? 3 növ var hansı? Magmatik sıxırlar. Əhəng daşı hansı sıxıra çevrilir? Avstraliyanın ən quraq materik olmasının səbəbi nədir? Yox, sual edir. Ən isti materik hansıdır? Düzgündür. Sonra Hind Okeanın ən dərin hissəsini alır. Atmosferin hansı qatında ultrabənövşə şüalar udulur? Termosfer. Hind şüalar idi. Əl çalın, əyləşinlər. Sağ olun. Gəlin səhnəmizə. Sizin neçə dərəcə olur? 0-193 Düzgündür. Azərbaycanın cənub ucqar nöqtəsi hansıdır? Evet. Qüt planlaması zamanı üzərində yerləşdirən xüsus cihaz məhəllədə görünən obyektlərə qədər məsafəni ölçməyə imkan verir. Söhbət hansı cihazdan gedir? Mən deyim. Planetlərin hansında Olimp dağı var? Merkuri. Mars. Astronomik vahidləri müqayisə edin. Mars yoxsa Uran böyükdür? Uran. Uran. Mən daha. Bir qələbə. Uran. Düzgündür.
Cənub yarım kürəsində qış hansı gün başlayır? İyun. 22 iyun. Yeraltı sular hansı yumşaq suxurları parçalayır, mağaralar yaradır? Horst ve Draben hansı dağlarda müşahidə olunur? Qırışıq yoxsa faylı? Faylı. Gündür. Padan ovalığı hansı ölkənin ərazisindədir? İtalya. Düzgündür. Filiz faydalı qazıntılardan qiymətli daşlar növünə nələr aiddir? Kürt. Kürt. Yaxşı, sağ olun. Xəritədə hər hansı kəmiyyət göstəricisinin ərazi daxilinin dəyişməsini vizual əks etdirən təsvir nədir? Xəritəsi. Sogna fiyordu hansı ölkənin ərazisidir? Matterhorn piki hansı ölkə ərazisində? Böyük bir. Ben deyim. Platformanın kristalik bir növrəsində hansı faydalı qazıntılar olur? Filiz yoxsa çökmə? Filiz! Nepalda Himalay dağlarının ən yüksək hissələrində məskunlaşan bu xalqın əsas məşğuliyyəti bura gələn alpinistlərə bələdçilik. Keyflər. Düzdür. Böyük həvzə kordilyerin hansı hissəsində yerləşir? Şərqi, mərkəzi, qərbi? Mərkəzi. Düzgündür. Şimali Amerikada hansı hissələrdə neft və qaz yataqları var? Kinə ərazi adıdır mənə sən? Məksik ərazisində. Sahil mükəməkdən istifadə olundu. Şimali Amerika, Braziliya yaylasında aşama nəticəsində yaranan reyli formasıdır. Turistlərin ən çox gəldiyi bir ərazi hansıdır? Ora kanatla da gedirlər. Kəllə qəndə olan yer. Subduksiya nədir? Okyan litosfer tavası ilə materik litosfer tavasının toplaşması. Düzgündür. Qırışıq qabarıq struktur nədir? Qırışıq qabarıq antikina. Düzgündür. Aferin sizlərə, əyləşin dərsin. Sual çalışın. Yerin yaranması haqqında Uyu ilə ilk dəfə hansı anlayışı elmə gətirir? Qara dəlik nəzəriyyəsi. Böyük patlayış nəzəriyyəsinin ikinci dövrü hansıdır? Sxem var idi, sxemdə. Uran, radium, torium, platinium maddələrinin oxşar xüsusiyyətləri hansılar? Geotermik pillə hansında çoxdur? Kamçatka yarımadası yoxsa Labrador? Labrador düzgündür. Bərabər bucaqlı proyeksiyalarda tərtib olunan xəritələrə nümunə. Gəmi üçün tərtib olunan xəritələr. Yarı qəbul. Lavraziya və Gondovana parçalarının müasir materiklərə parçalanıb əmələ gəlməsi hansı yerdə baş verir? Yağış və qar sularının suxurları yuması nəticəsində yaranan quru dərələr necə adlanır? Bədo mineral bulağı harada yerləşir? Bədo. Bayıldım. Köməkdən istifadə olundu, sahib. Əyləşə bilərsiniz, əl çalın. Üçüncü deyil. Bu nə, ən az iki dənə. Cənubi Amerikada Ant dağlarını, Amazon çayını öyrənib və bitkilərin zonanlıq üzrə paylanmasını öyrənən şəxs. Köməkdən istifadə olunur deyə sayılmadı, amma düzgündür. Lomonosov coğrafiya elminə ilk dəfə hansı termini gətirir? Düzgündür. Nəqliyyat coğrafiyası fiziki coğrafiyadır, yoxsa iqtisadi? İqtisadi. Düzgündür. Ümumdünya hava xidmətinin əsas mərkəzləri haradadır? Biri yanlışdır, amma yarıcıq qəbul edəmək olar. Xəzər dənizini öyrənən şəxs. Azərbaycan səyahat edib, öyrənən adamlar var idi. Reylifi falan.
Vaxt getdi, Qasım Gül idi cavab. Xəritələr hansı xüsusiyyətlərinə görə qruplara ayrılır? Təsnifat. Xəritələrin və yarımçıqların başı. İkinci. 23 sentyabrda Cənub yarımkürəsində hansı fəsil başlayır? Yaz fəsli, ya. Düzgündür. Abşeron yarımadasında əvvəllər okean suları altında olması nə ilə əsaslandırılır? Balıq qulağından ibarət mişardaşı yataqları. Cəsarətinə görə təbrik edirəm. Nə izləyək? Hanı Zəhra? Thank you.
güleri, her kime söylesem bir dastanım. Seninle sürdüğüm kış güleri, her kime söylesem bir dastanım. Aşk haberim, ay can gel benim. Kim uzarım, ay can gel benim. Gel gözlerim. Malik olduğu için tarih boyunca hem komşu hem de diğer region ülkeleri arasında seçilmişti. Bəs bilirsiniz mi? Azerbaycan'ın hansı sərhədləri var? Bunu ise 4. sinflerin təqdimatında izləyək. Qazaxıstanın sahəsinin böyüklüyünə görə 9 yerdə dəniz çıxışı olmayan ölkələr arasında isə ilk planetdir. Qazaxıstanın paytaxtı Nur Sultan şəhəridir. Qazaxıstan Osir sərhədidir. Su sərhədidir. Respublikasının sahəsi 7597 kilometrdir. Türkiyə Azərbaycana ən yaxın qardaşdır.